işıqlarımızı söndürmüşük. Bir zaman 2-də, 2-nin yarısında gəlin çölə çıxanda dedi pəyimiz yanır. Da təzdənin iş keçmişdi, heyvanlarımız hamısı boğulub tüstüdən ölüb. Qoyun heyvanlarımız var xeylaq, boğulub ölüb. Bir belə də ziyanlıq deyə vay qadan alım. Nə qədər heyvan ölüb, nə qədər ziyandır, iri mal nə qədərdir? 10 dənə buradadır. 10 dənə burada, 2 dənə orada. 12 dənə. Qoyun heyvanı, 10 dənə qoyun, 5 dənə keçi. Hə, belə. Bəlkə ev sahiblərinin də tüstü təsir eləyir. Məni eləmişdi, gəlin eləmişdi, bir də evdə qızı eləmişdi, 11-də apardıq, sağ olsun, yardım elədilər balinsada. Yevlaqda baş vermiş yanğında 4 nəfər zəhərlənib. Yevlaq şəhərinin Kövər kəndində ümumi sahəsi 240 kvadrat metr olan tövlənin yanar konstruksiyaları və çardağında yığılan 15 ton ot bağlamasının 7 tonu yanıb. Qalan News-un xəbərinə görə yüksək temperaturdan yaxınlıqdakı vaz markalı mini avtomobili qarsalanıb. Hadisə kənd sakini Elmar Rüstəmovun fərdi təsərrüfatında baş verib. Yanğın nəticəsində 11 baş iri buynuzlu heyvan tələf olub. İnləşdi, qarnı boğaz. 4 dənəsinin balası 8. 2 dənə də erkək dənə elə bil hansınısa qabaq baxdı. Boğuldan var, ikisi də burada. 10 dənə maldı qadın alıb. Hadisə zamanı 4 nəfər tüstüdən zəhərlənib, onlardan ev sahibinin həyat yoldaşı 81-ci il təvəllüdlü Tahirə Rüstəmova qızı 2003-cü il təvəllüdlü Ayşə Rüstəmli və 59-cu il təvəllüdlü yaxın qohumları Dilbəzər Rüstəmova xəstəxanaya çatdırılıb. Bitişik ev və ot bağlamalarının qalan hissəsi yanğından mühafizə olunub. Qalan yox, yığlaq. Şöyle nişan. Evdesin.